Sentyabrın 15-də Bakı Dövlət Universitetində Bilik Günü və 2012-2013-cü tədris ilinin başlamasına həsr olunmuş təntənəli tədbir keçirilib. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Tədbirdə BDU-nun rektoru, Milli Məclisin deputatı akademik Abil Məhərrəmov, ümummilli lider, müstəqil dövlətimizin memarı və qurucusu Heydər Əliyevin təhsilə daim böyük önəm verdiyini, ulu öndərin ideyalarının Azərbaycan prezidenti İlham Əliyev tərəfindən uğurla həyata keçirildiyini bildirib. Dünya şöhrətli siyasi xadim Heydər Əliyevin Bakı Dövlət Universitetinin məzunu olduğunu qürur hiss ilə xatırladan rektor qeyd edib ki, BDU-nun tələbəsi adını qazanmaq həm çox şərəflidir, həm də məsuliyyətlidir. Bu il universitetə 3472 gənc qəbul olunub. Onlardan 219 nəfəri 600-dən, 49 nəfəri isə 650-dən çox bal toplayıb. Akademik Abil Məhərrəmov, Azərbaycan Dövlət Teleqraf Agentliyi Azərtacın baş direktoru Aslan Aslanov, Konstitusiya Məhkəməsinin şöbə müdiri Durdanə Məmmədova, akademik Vasim Məmmədəliyev bu il ali məktəblərə qəbul imtahanlarında yüksək ballar toplayaraq BDU-ya qəbul olmuş gənclərə tələbə vəsiqələri universitetin tarixini əks etdirən bukletləri təqdim ediblər. Qonaqlar Bakı Dövlət Universitetinin müasir laboratoriyaları, təhsil şəraiti ilə tanış olublar. Sonra akademik Abil Məhərrəmov BDU-nun birinci kurs tələbələri ilə görüşüb, onlara öz tövsiyələrini verib.